Salam hər vaxtınız xeyir əziz müştərilərimiz. Yeni kapşonlarımız, koftalarımız hamısı gəlib. Yenidən reysdən gətirmişik və hamısının qiyməti 6 manatdır. Çox sayda alanlar üçün indirimlər olacaq. Həm oğlanlar üçün, həm qızlar üçün içinə də yaxından göstər. Baxın, içi mixli qalın. Çeşidlər çoxdur. Rənglər müxtəlifdir. Hər rəngdə, hər çeşiddə bütün rənglərlə əldə edə bilərsiniz. Fərqli-fərqli çeşidlərimiz də çoxdur. Yaxından çək göstər. Bütün razmerlərdə var. Kiçikdən böyüyə hər razmerdə var. Hər razmerdə. Ünvanımız Sədərət Ticarət Mərkəzi, sıra 5, korpus 2, mağaza 20. Yaxınlaşıb hər şeydən əldə edə bilərsiniz. Baxın, belə düyməli olanlar da var, knopka ilə olanları. Hamısı çimikli, görürsünüz, burası emblemalı falan. Və bunlar da hamısı, dediyiniz üçün, eyni qiymətlərdir. Hamısı 6 manatadır. Kapşonlusu, kapşonsuz, hər formada, hər çeşiddə var. Hamısı da bir-birindən qalın, böyük bədənləri hər formada var. Bunlar da qeyd göstər, belə pandalı falan çeşidləri də var. Bunlar da çox gözəldir. Gördüyünüz kimi, bax, çeşidlər burada o qədərdir ki, adam heç bilmir hansına baxsın. Belə kapşonlu olanlar da var. Kapşonkalar da hamısı qalın. Gözəl çeşidləri var. Rənglərdən müxtəlifi dediyimiz kimi. Bütün rənglərdən. Baxın, belə zamoklu olanlar da var. Bunu da yaxından göstərim. Baxın, belə zamoklu olan modelləri də var. Bunlardan da əldə edə bilərsiniz. Qarşısı zamokla olanları da var. Bütün çeşidlərdən. Kim istəsə preslə də, sayla da bax, belə verə bilərik. Bütün çeşidlərin altında başqa ilə də götürə bilərsiniz. Satmaq alanlara, toptan alanlar üçün indirimlərimiz var. Gəl bunu da göstər yaxından. Bütün rayonlara, bütün bölgələrə də çatdırmamız var. Hamısı 6 manatadır bax bunlar. Ayağı manjetli olanları da var. Hər formada, hər çeşiddə var. Sədərət Ticarət Mərkəzi 5-ci sıra 2-ci korpus mağaza 20-yə yaxınlaşa bilərsiniz.